قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين. الدرس السادس altıncı ders. المشرف رهبر بعد التحية سلامdan sonra. أأنتم المشتركون في رحلة الحج هج سفرində اشتراك edenler sizsiniz mi? O rihletun sefer, seyahat veya gidişe değildir. Ahmedu, Ahmed, naam, bali. El müşrifu, grup rehberi, ya'udduhum ve yunadihim. Onları sayır ve sesleyir. Thumme yekulu, sonra deyir. Entumul ana themaniyete aşara. Siz hal-hazırda 18 nəfərsiniz. Əynə Hamidun və Abdülhadi? Hamid və Abdülhadi haradadırlar? Əl-Bəra Hamidun fil-mat'ami. Hamid yeməkxanadadır. Əl-mat'am isim məkandır. Ta'imə yat'amu yemək fiilindən düzəlmiş məf'al babında olan İsim, məkandır, yeməkxana deməkdir. Əmma Abdülhadi fəqad zəhəbə iləl masrifi. Abdülhadiyə gəlincə isə o banka gedib. Və masrif sarafə yasrifu xərcləmək, sərf etmək, ödəmək fiilindən düzəlmiş isim, məkandır və mənası bank banka, bank nəzərdə tutulur. Seyyətiyəni bə'də əşri dəqaiqa inşəəllah. İnşəəllah 10 dəqiqədən sonra gələcəklər. Əl-Müşrifu, qrup rəhbəri, Əmustəiddunə əntum, siz hazırsınız mı? Əl-Həsənu, Həsən, İnşəəllah, Aliyyun, Mətə səfəru inşəəllah? Səfərimiz nə zamandır inşəəllah? Əl-Müşrifu, qrup rəhbəri, Fissəəti thəlifəti biiznilləh. Allahın izni ilə saat 3-də. Əhmədu, Əynə nəltəqi? Harada görüşəcəyik? Əl-Müşrifu, qrup rəhbəri, Nəltəqi fi məvqifi səyyərati bilcəmiəti. Universitetdə maşınların dayanacağında görüşəcəyik. Və mövqifun vaqafə yəqifu fiilindən düzəlmiş isim məkandır. Yəcibu ən təkunu hünəkə qablə məvidi səfəri bi nisfi səətin. Sizə vacibdir ki, vəd olunan, səfərin vəd olunan vaxtından yarım saat öncə orada olasınız. Və məvidun va'ada ya'idu fiilindən düzəlmiş isim zamandır. Hətu həqaibəkum, çantalarınızı gətirin. Və da'uha fissiyyəratil vaqifəti əmamə mədxalil məhcəi. Və onları yataqxananın girişinin qarşısında dayanmış maşına qoyun. Və burada el-vaqifə dayanmış mənasındadır. Əmə-əmə qarşısında mədxal dəxalə yədxulu fiilindən düzəlmiş isim məkandır. Mədxal və ya giriş deməkdir. El-məhcəu isə həcə-yəhcəu yatmaq fiilindən düzəlmiş isim məkandır. Mənası yataqxana deməkdir. Naifun, naif. Ləmmə yəti zümələunə səkinunə fil məhcəi səni. İkinci yataqxanada sakin olan yoldaşlarımız hələ gəlməyiblər. Əl-Müşrifu, rəhbər, qrup rəhbəri, Ulaikə səyəlxəqunə binə əndə məhəttatil qitaril qadimi. Onlar köhnə qatar dayanacağının yanında bizə
yetişəcəklər və ya bizə çatacaqlar. İbrahimu kəmhum, onlar neçə nəfərdilər? Hu, əl-müşrifu, qrup rəhbəri, hum, əşaratun, onlar 10 nəfərdilər. Əmrun, nəhnu zəhibunə fil yevmi səbi'i, biz Zilhiccə ayının, burada Zilhiccə ayı nəzərə tutun, Zilhiccə ayının 7-ci günü gedəcəyik. Əxşə ən yəkunə zihamu şədidən fil matafi vəl məs'a. Qorxuram ki, zihəm burada sıxlıq nəzərə tutulur. Sıxlıq, çox şiddətli sıxlıq olsun. Mataf, təvaf edilən yerdə, yəni tafə yətufu fiilinin isim məkanıdır. Tafə yətufu, mətafun, təvaf edilən yer. Vəl məs'a, səy edilən yer, yəni Səfa və Mərva arasında olan yerə məs'a deyilir. Yəni, səy edilən yer, yerdə şiddətli sıxlıq olsun. Və yuxarıdakı cümlədə isə məhəttatun hətta yəhuddu fiilindən düzəldilmiş isim, demək, məkandır. Və hətta yəhuddu mənası qoymaq, düşürmək deməkdir. Və məhəttatun, və çox hadisə çox baş verdiyinə görə sonuna tə mərbuta əlavə olunub, məhəttatun isə dayanacaq nəzərdə tutulur. Burada isə mətafun tafə yətufu fiilindən, məsə səə yəsə fiilindən demək düzəlib. Mənası isə səy edilən yer deməkdir. Lə təxaf, qoxma, Allahul müyəssiru, Allah asanlaşdırandır. Ənə zəhibun ilə məktəbi, mən öz otağıma gedirəm. Lə tənsəv, ənə məvidənə səətü səniyyətü və nisfu fi məvqifi səyyərati inşəəllah. Unutmayın, bizim səfər yığışacaq vaxtımız, yəni yığışacaq vaxtımız, burada məvid, vaxt nəzərdə tutulur, saat 2-dir. 2.30-da, yəni 2-nin yarısı, 3-ün yarısında, 2.30-da fi mawqifi səyyərati maşınların dayanacağında inşallah olacaqdır. Əcib anil əsilətil ətiyə, gələn suallara cavab ver. Mə ədədul müştərikinə fi rihlətil həcci, həc səfərində iştirak edənlərin sayı nə qədərdir? Ədəduhum 18, sayları 18 nəfərdir. Əynə zəhəbə Həmidun və Abdülbəqi, Həmid və Abdülbəqi hara getdilər? Zəhəbə Həmidun iləl matəmi, Həmid yeməkxanaya getdi. Əmmə Abdülhədi fəqad zəhəbə iləl masrifi, Abdülhədiyə gəlincə isə o banka getdi. Mətə məvidu səfəri, səfər vaxtı nə zamandır? Məvidu səfəri səətü səlisətü, səfər vaxtı saat 3-dədir. Əynə yəltəqi tülləbu və fi əyyə səətin, tələbələr harada görüşəcəklər, qarşılaşacaqlar və saat neçədə? Yəltəqi tülləbu fi məvqifi səyyərati bil cəmiəti qablə məvqidi səfəri bi nisfi səətin. Tələbələr maşının dayanacağında, universitetdə maşın dayanacağında səfərdən, səfər vaxtından yarım saat əvvəl yığışacaqlar. Əynə yəlxəqu bihim tülləbul məhcəi səni, ikinci yataqxananın tələbələri harada onlara yetişəcəklər? Yəlhəqu bihim tullabul məhcəi səni əndə məhəttatil qitaril qadimi. İkinci yataqxananın tələbələri onlara köhnə qatarın dayanacağında onlara yetişəcəklər.
İndi isə qrammatik açıqlama. Kəlimətu məvidin məxuzətun min vaədə yaidu. Məvidun sözü, kəlməsi vaədə yaidu, vəd etmək feilindən götürülmüşdür. Və məxuzətun əxazə feilini isim məfuludur. Liddəlaləti alə zəmənil vaədi əv məkənihi. Vədin, vəd olunan zamana və ya məkana dəlalət etmək üçün. Və tüsəmmə və adlanır ismə zəmənin və ism zaman adlanır. Və tüsəmmə ismə zəmənin izə kənət liddələləti alə zəmən. Əgər zamana dəlalət edərsə, ism zaman adlanır. Və ismə məkənin izə kənət liddələləti alə məkən. Əgər məkana dəlalət edərsə, bu zaman isim məkan adlanır. İsmə zəməni vəl məkəni isməni məsuğani liddələləti alə zəmənin fi'li əv məkənihi. İndi isə isim zaman məkanın tərifi budur ki, İsmə zəməni vəl məkən, isim zaman məkan, isməni iki isimdir. Məsuğani düzəlmişlər liddələləti alə zəmənin fi'li əv məkənihi. Fiilin baş vermə zamanına və ya məkanına dəlalət etmək üçün düzəlmişlər. Və yusağani minəl fi'li thulatiyyil mücərrədi alə vəzni məf'alin və məf'ilin. Və üç köklü mücərrəd fiildən, yəni fi'li thulatiyyil mücərrəd, yəni üç köklü sadə fiillərdən iki vəzində. Birincisi, məf'alun babında vəznində və ikincisi isə məf'ilun babında düzəlir. Və yətiyəni alə vəzni məf'alin izə və məf'al babında gəlir əgər izə kənəl fi'lu naqisan, əgər fiil naqis fiil olarsa və naqis fiil də bildiyimiz kimi üçüncü kök hərfi vav və ya yə olan fiillərə deyilir. Nəhvu, məsələn, məcran min cəra yəcri və cəra yəcri qaçmaq və ya axmaq, axma suyun və ya hansısa çayın axmasına deyilir. Və məcran isə məcra, yəni axan yeri nəzərdə tutulur. Əv kənəl mudari'u məftuhəl ayni əv mədmuməhə və ya fiilin ayn, yəni ikinci kök hərfi indiki zaman. Mudari'u məftuhəl ayni, yəni indiki zamanının aynı, yəni ikinci kökü məftuh fəthəli və ya mədmum dammalı olarsa. Nəhvu, məsələn, məl'abun min la'ibə yəl'abu. Məl'abun, stadion, la'ibə yəl'abu fiilindən düzəlib. Çünki gördüyümüz kimi la'ibə fiilinin indiki zamanı ikinci kök hərfi fəthəlidir. Və bu səbəbdən məf'alun babında düzəlmişdir. Məktəbun min kətəbə yəktubu. Məktəbun yazı stolu. Kətəbə yəktubu fiilindəndir. Gördüyümüz kimi ikinci kök hərfi indiki zamanda damma olduğundan məf'alun babında düzəlib. Və burada haşiyədə bildirilir ki bizə qad cəə min yəf'ulul mədmumul ayni kəlimətun alə məf'ilin bil kəsri. Bəzi istisna sözlər demək ikinci kök hərfi damma, indiki zaman ikinci kök hərfi damma olmasına baxmayaraq məf'il babında, yəni qaydaya müxalif olaraq məf'il babında gəlmişdir. Nəhvu məşriqun min şəraqa yəşruqu. Şəraqa yəşruqu fiilindən məsələn məşriqun. Əslində isə qaydaya uyğun olaraq məşraqun olmalıydı. Və məğribun min qarabə yəğribu. Qarabə yəğribu əslində məğrabun olub. Qarabə yəğrubu. Yəğrubu əslində məğrabun olmalıydı, amma məğribun. Və məscidun min səcədə yəscudu. Və əslində isə məscədun olmalıydı.
وَيَأْتِيَانِ عَلَى وَزْنِ مَفْعِلٍ اِذَا مَفْعِلْ babında gəlir, əgər اِذَا كَانَ الْفِعْلُ الصَّحِيْهُ الْآخِرِ مَقْصُورَ الْعَيْنِ فِي الْمُدَارِعِ. Yəni, əgər fiilin indiki zaman forması sonu səhih olan, yəni sonu, üçüncü kök hərfi, sağlam hərf olan fiillərin ikinci kök, indiki zaman ikinci kök hərfi əgər kəsrəli olarsa. Və burada nə üçün qeyd etdi bu qeydi? Ona görə qeyd etdi ki, sahih əl-əxir, çünki əgər sonu xəstə hərf olsa, bu zaman o əvvəlki qaydaya aid olacaq, yəni naqis feilə aid olacaq. Çünki biz bildiyimiz kimi naqis feillərdə fərq etməz, istər ikinci kök hərfi indiki zamanda kəsrə olsun və ya damma olsun və buna baxmayaraq, demək, məf'əl babında düzəlir. Məsələn, ləhə yəlhu feilini götürək. Ləhə mənası əylənmək deməkdir. Yəlhu. Gördüyümüz ki, bu feilin indiki zamanı ikinci kök hərfi dammadır. Amma buna baxmayaraq, bunun isim məkanı məlhən olacaq. Məlhən. Yəni, əyləncə yeri nəzərdə tutulur. Gördüyüm, məf'əl babında gələcək. Və həmçində fərq etməz istər kəsrə olsun, cəra, yəcri, gördüyümüz kimi. Və bu səbəbdən burada qeyd olunub ki, sahih əl-əxir, sonu, üçüncü kök hərfi, səhih hərif olan. Məsələn, məcrisun min cələsə yəcrisu. Oturacaq yer, məclis. Mənzilun min nəzələ yənzilu. Məskunlaşmaq, sakin olmaq. Mənzilun, məskən, mənzil. İkinci, o izə kənə misələn sahih əl-əxir. Və ya sonu yenə də səhih hərf olan misəl feil. Və misəl feildə bildiyimiz kimi birinci kök hərfi vav və ya yə olan feillərə deyilir. Məsələn, və qafə yəqifu məvqifun. Məvqifun min vəqafə yəqifu. Məvdi'un, vəqafə, durmaq, dayanmaq. Məvqifun, dayanacaq. Məvdi'un, yer, qoyulan yer, min vəda'a yəda'u. Qoymaq fiilindən düzələn isim məkandır. Vəqad təlhəqu məf'ilən və məf'ələn həu-təənisi. Bəzən məf'il və məf'əl bablarının hər ikisinə Hə-ut-tə'niz, yəni tə-mərbuta qoşulur və bu da hərəkətin çox baş verməsinə dəalət etmək üçün. Kəmə fi mədrasətun, məktəb, dərasə yədrusu fiilindəndir. Yəni, daim burada tədris baş verdiyinə görə mədrasə adlanıb. Məhkəmətun, həkəmə yəhkumu fiilindəndir. Yəni, daim burada hökum kəsildiyinə görə hökum verildiyinə görə məhkəmə adlanıb. Məktəbətun kitabxana kətəbə yəqtubu feilindən daim yazı baş verdiyinə görə və mənzilətun nəzələ yənzilu feilindən düzəlib. Suğ əsmə əz-zəmani vəl-məkani minəl əf'alil ətiyyəti. Gələn feillərdən isim zaman və məkan düzəd. Sə'a yəs'a, sə'a yəs'a fiilinin mənası səy etmək, can atmaq mənasındadır. Və isim məkanı, isim zaman və məkanı məs'ən olacaq. Yəni, səy edilən yer və ya zaman. Məs'ən. Ləibə yələbu, oynamaq, mələbun, stadion, ləhə yəlhu, əylənmək, məlhən, əyləncə yeri. Və bildiyimiz kimi, ümumiyyətlə, isim zaman məkanlar hər ikisinə dəalət edir, sadəcə ən çox, daha çox məkana, məkan bildirir və bu səbəbdən biz bunu məkan kimi qeyd edirik. Taimə yət'amu
yemək. Mat'amun yeməkxana. Ramə yərmi atmaq. Mərmən atılan yer və ya zaman. Tabəxa yətbuxu bişirmək. Mətbəxun mətbəx. Əvə yəvi sığınmaq və məvən sığınacaq. Məvən sığınacaq. Qaədə yəqudu oturmaq, məqadun oturacaq. Nəfə yənfi inkar etmək, qovmaq, mənfən inkar edilən zaman və ya məkan. Həcəə yəhcəu gecələmək, yatmaq, məhcəun yataqxana. Kənə yəkunu olmaq, məkanun məkan olan yer. Mərrə yəmurru ötmək, keçmək, məmərrun keçid nəzərdə tutulur. Qamə yəqumu qalxmaq, məqamun məqam durduğu diyanılan yer və ya durulan yer. Həllə yəhullu olmaq, yerləşmək, məhəllun olan yer və ya yerləşdirilən yer. Həmçinin məskən salmaq kimi, məskün olmaq kimi mənada da gəlir. Tafə yətufu, təvaf etmək, matafun təvaf edilən yer. Qarra yəqarru, qərar tutmaq, qalmaq, məqarrun, qərar tutulan yer və ya zaman. Ziyara yəzuru, ziyarət etmək, məzərun, ziyarət edilən yer və ya məkan, zaman. Hətta yəhuddu, qoymaq, düşürmək, məhəttun, qoyulan yer və ya zaman. Vələdə yəlidu, doğmaq, məulidun, doğum zamanı və ya yeri. Racəə yərciu, qayıtmaq, mərciun, qayıdılan yer, mənbə, və ya məxəz kimi tərcümə olunur. Varədə yəridu, varid olmaq, gəlmək. Və məvridun, mənbə, qaynaq, məxəz kimi tərcümə olunur. Sarafə yəsrifu, ödəmək, sərf etmək. Masrifun, bank. Vaqafə yəqifu, durmaq. Məvqifun, dayanacaq. Əradə yə'ridu, ərz etmək, nümayiş etdirmək, mə'ridun, demək, sərgi və ya nümayiş etdirilən zaman nəzərdə tutulur. Vada yədəu, qoymaq, məvdiun, qoyulan yer. Cələsə yəcrisu, oturmaq, məcrisun, oturulan yer. İstəxric mimmə yəti əsmə əz-zəməni vəl-məkən və əzkur vəznə kulli vəhidin minhə vəl-fi'ləl-ləzi ştuqqa minhu. Gələn cümlələrdən isim zaman və məkanları çıxart və hər birinin vəznini söylə və hansı feildən törəndiyini də qeyd et. Yuqalu deyilir, huva minni bimərən və məsmə'in. O, mənimlə onun arasında görəcəyim, onu görəcəyim və eşidəcəyim məsafə qədər, demək, məsafə var idi. Ey, bi haythu arahu və asma'u kalamahu. Yəni, elə bir yerdə idi ki, onu görürdüm və sözünü də
eşidirdi. Və burada mər'ən və məsmə'un hər ikisi görülən yer, görülən, eşidilən yer isim məkandır. Məf'əl babındadır. Ra'ə yara feilindəndir bu. Məsmə'un isə səmi'ə yəsmə'u feilindən düzəlir. Qalə Tə'alə Uca Allah buyurur. İnnə məu'idəhumus subhu əleysə subhu bi qaribin. Həqiqətən onlara vəd olunan vaxt sübh vaxtıdır. Yəni, həlak olma vaxtı nəzərdə tutulur. Məgər səhər, yəni səhər vaxtı yaxın deyilmi? Onlara, həqiqətən onlara vəd olunan əzab vaxtı səhər vaxtıdır. Məgər səhər yaxın deyilmi? Və burada məu'idun, məu'idun sözü va'ada ya'idu fiilindəndir, məf'ilun babındadır, va'ada vəd etmək fiilindəndir. Və qalə, Allah təala buyurur, لَقَدْ كَانَ لِسَبَئٍ فِي مَسْكَنِهِمْ آيَةٌ جَنَّتَانِ عَنْ يَمِينٍ وَشِمَالٍ Səba qəbiləsinin yaşadığı yerdə nişanə vardır. Biri sağda, digəri isə solda olan iki bağça var idi. Və burada məskənun, məf'əlun babında olan səkənə yəskumu, məskunlaşmaq fiilindən düzəlmiş isim məkandır. Məskunlaşdıqları yer. Və qalə, Allah təala buyurur, Qad əlimə kullu unəsin məşrabəhum. Hər bir toplum, hər bir tayfa öz içəcəyi yeri bildi. Və məşrabun məf'əlun babında şəribə yəşrabu feilindəndir. Allah təala buyurur, Əleysə fi cəhənnəmə məthvəl lil kafirin. Məgər cəhənnəmdə kafirlər üçün yer yoxdurmu? Və burada məthvən səvə yəthvi məskunlaşmaq yerin məskunlaşmaq sözündən götürülmüş demək isim məkandır. Başqa bir ayədə Mələkum min məlcəin yevmə izin O gün sizin üçün heç bir sığınacaq olmayacaq. Və burada məlcəun ləcəə yəlcəu sığınmaq, sığınacaq axtarmaq yerin feilindən götürülmüş isim məkandır. An Əbi Hureyrata radiyallahu anhu ənnə Rasuləllahi sallallahu aleyhi və səlləmə qalə Əbu Hureyra, Allah ondan razı olsun, Peyğəmbərin sallallahu aleyhi və səlləm belə dediyini rəvayət edir. Mən qamə min məclisihi thumma raca ileyhi fəhüvə əhəqqü bihi. Kim öz oturduğu yerdən qalxarsa, sonra ora qayıdarsa, o ora daha haqlıdır. Ravahu Müslimun. Müslim rəvayət etmişdir. Və burada məclisun, məf'ilun babında olan cələsə yəcrisu feilindən düzəlmiş isim məkandır. İstəxric mə fi dərsi min əsmə-i zəmən vəl məkən. Mətində, yəni dərsin mətnində varid olan, gələn isim zaman və məkanları çıxart. Vəzkur vəznə kulli vəhidin minhə və hər birinin vəznini vəl fi'lə ləzi ştuqqa minhu və hər birinin də hansı feildən törəndiyini də qeyd et. İsmü zəmən vəl məkan, ism zaman məkanlar, vəznuhu vəzni vəl fi'lu ləzi ştuqqa minhu və törəndiyi fiil. Mət'amu, məf'əlun babında olan ta'imə yət'amu fiilindəndir, yemək, yeməkxana. Əl-masrifu, bank, məf'əlun babında sarafə yəsrifu, sərf etmək və ya ödəmək fiilindən. Mavqifun dayanacaq, məf'ülün babında vaqafə yəqifu
dayanmaq, durmaq fiilindən düzəlib. Mavidun vəd olunan zaman və ya yer məf'ülü babında va'ədə yəidu vəd etmək fiilindəndir. Mədxalun giriş məf'ülün babında dəxaləyət xulu daxil olmaq fiilindən. Əl-məhcəu yətəxxana məf'ülün babındadır. Həcəu yəhcəu gecələmək, yatmaq fiilindən. Məhəttatun dayanacaq məf'ülün babındadır. Hətta yəhuddu düşürmək və ya qoymaq fiilindən. Əl-mətafu təvaf edilən yer məf'ül babındadır. Tafə yətufu fiilindən. Əl-məs'ə səy edilən yer Səfa Mərva arasında olan yer nəzərə tutulur. Məf'ülün babındadır. Sə'ə, yəsə, səy etmək, çalışmaq, can atmaq fiilindəndir. Məktəbun ofis, iş otağı məf'ülün babındandır. Kətəbə, yəktubu fiilindəndir. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين